Ve bu komandalar artık meydana daxil olurlar. O kadar da çoxu sayda olmayan azarkeşler onları alqışlayırlar. İndi biz məhz yerli azarkeşleri eşidə bilirik. Bir daha qeyd edək ki, Araz Abdullayevin yoxluğunda Neftçinin kapitanı Aqil Məmmədovdur. Rahil Məlikov isə Azalın kapitanıdır. Ölkə çempionatının ən təcrübəli futbolçularından biri. Komandalar oyunçuları bir-birlərinə indi uğurlar arzuluyorlar və bir qədər sonra oyunun püşkü atılacaq, daha doğrusu topun kimdə olacağı məlum olacaq və bundan sonra maç başlanacaq. Baxın, Azərbaycandakı oyunda oyunu izlədik. Təəssüflər olsun ki, fərqlənə bilmədi, amma buna baxmayaraq baxımlı oyunu ilə yaddaşlarda qalıb eləyir. Və budur, görüşün baş hakiminin start fiti səslənir və Azal Neftçi maçı başlanır. Hər iki komandaya uğurlar arzulayırıq və ümid edirik ki, bu 90 dəqiqə futbolda yaxşı nə varsa məhz bununla yadda qalacaq. Nuqzar Kvirtiya topu oyuna daxil edəcək. Cərmə meydançasına ötürmə, son anda Neftçi müdafiəçiləri topu uzaqlaşdıra bildilər. İkinci cəhd top meydanı tərk edir. Murat Səttarlıdır bu sol cinahlı Azalın hücumunu davam edən futbolcu. Alıcı hərəkətlər Cərmə meydançasına daxil olub yerlə ötürməsini edir. Son anda Neftçi müdafiəçisi. Qarşılaşıblar. Bunların dördü ölkə çempionatında, ikisi isə ölkə kubokuna rastlamışdı. Və Samir Məsumovdan təhlükəli bir episod. Zərbə Namaşko yerində idi. Bu zərbə anında artıq Namaşko'nu da biz qeyd eləməli. O çox gözəl bir şəkildə bu topu qaytara bildi. Ondan tələb olanı etdi. Bu isə Samir Məsumovun həmin epizoda bağlı reaksiyasıdır. Artıq gedək üzlərini meydana çevirməlidir. Çünki hücumda məhz onların komandasıdır. Və topa nəzarət Neftçiyə keçir. Ailton hücuma qoşulan futbolçudur. Qapıya uzaq məsafədən zərbəsini indirir. Namaşko topu qaytarır. O kim ötürəcəyinə baxır. Kvanzavla oynuyor. Bayağı ki episodun təkrarına baxırıq. Namaşko yerindədir və qeyd edək ki, Neftçinin artıq aktivində iki belə təhlükəli episod. Azal futbolçuları sağ cinahda hücum təşkil edirlər. Cərmə meydançasına doğru ötürmə və son anda Neftçi bu dəfə də qapısına gələn hücumun qarşısını alır. Bir futbolçu ilə əlavə edərdim. Bu da Aleksandr Gurulidir. Onun da fəal oyunu göz qabağındadır. 27 nömrəli futbolçu və Azal futbolçu hakim penaltini göstərir. Penalti nöqtəsi və Ramil Giniyev. Ürfan, haqqıda bəhs etdiyimiz Aleksandr Guruliyə qarşı məhz cərmə meydançasında qayda pozuldu. Sarı vərəqə göstərilir Neftçi komandasının futbolçuna. Səhv etməmsə bu Kamal Qurbanovdur. Təkrarda baxırıq. Bəli, burada qayda pozulsu var idi. O epizoda daha bir futbolçu yaxın idi. Rahil Məmmədovdur bu. O da müdaxilə edə bilərdi, amma Kamal Qurbanovun erkən müdaxiləsi. Penaltini Nuqzar Kvirtiya yerinə yetirəcək. Topa yaxınlaşır. Zərbə və gol! İlk golu Rəvanla görüşdə qapıdan keçirmişdi və həmin gol Azala qələbə gətirdi. Amma Nuqzar Kvirtiya indi sarı vərəqə alır hakim Ramil Diniyevdən. Yəqin ki, Aqil Məmmədovla vurduğu goldan sonra etdiyi mübahisəyə görə. Oynaya bilərdi Kamal Qurbanov, amma gənc futbolçu görünür, əsəblərini cilovla bilmədi. Azaldan növbəti hücum. Son anda, son anda zərbəni vura bilmədi Azal futbolçu. Tagim Novruzova topu göndərir. Tagim Novruzova Nuqzar Kvirtiya sağ cihazda daha bir gözəl ötürmə. Qapıya zərbə və azacıq top qapıdan aralı keçir. Murad Səttarlının başla bu zərbəsindən sonra. Topa çata bilərdimi? Təkrardan görəcəyik biz bunu. Qapçı üçün çox təhlükəli bir zərbədir. Yerə deyən top. Təbii ki, belə topa reaksiya göstərmək də çox çətindir. Zərbəni isə Murad Səttarlı deyil, Aydın Qasımov yerinə yetirmişdi. Bunu da düzəliş edib qeyd edək. Top qapının dirəyin tam yanından keçdi. Hələ ki top Neftçi futbolçularındadır, amma son anda İlqar Ələkbərov kritik müdaxilə ilə topu alır. Amma hücum növbəsi yenidən Neftçilədir. Ötürmə Ruslan Qurbanov və gol! Ruslan Qurbanov tablodakı rəqəmləri eyniləşdirir. Bu cür oynamamalıdır. Bir daha izləyək. Ötürməni xüsusi qeyd etmək lazımdır. Və Ruslan Qurbanov. Burada Emin Cəfərqulevini bir qədər ehtiyatsızlığı xüsusi vurgulamalıyıq. Məncə o Ruslan Qurbanov boş buraxmamalıydı. Və gün zərbəsini yerinə yetirir Neftçi futbolçuları. Zərbə və Namaşko yerindədir. Qurbanov
Ruslan Qurbanov ikinci gola çok yakındı. Zərbəyə yakın idi. Zərbəyə yakın idi. Ama son anda Azal futbolçuları Rahil Məlikov vaxtında kritik müdaxilə edərək Neftçinin fərqlənməsində mane olur. Burada isə Ruslan Qurbanovla Azal futbolçusu arasında narazılıq. Rahil Məlikov arasında gərgin anlar yaşanır. Səhv etmirəmsə bu idi. Üzr istəyirəm. Bəli, Tural Hümbətovla 3 nömrəli futbolçuyla Ruslan Qurbanov arasında. Bax belə gərgin anlar yaşanır. Bu isə bir qədər əvvəlki epizod. Ruslan Qurbanovun irəliləməsi və Rahil Məlikovla toqquşması. Və bu həmin epizod. Mübahisə yaranmayır. Amma Rahil Məlikov. Bax belə oyuncu dəyişikləri meydanda oyuncuların mövqeyi bax belə değişilir və indi Neftçi hücumdadır. Elşan Abdullayevın dərhal sol çınalı hücuma qoşulması təhlükə yaradır. Təhlükə ilə soğuşmayıb daha bir zərbə Kao endirdi. Top müdafiəçiyə deyərək geri qayıtdı. Çox gərgin anlar yaşanır Azalın qapısı qarşısında bu dəqiqələrdə. Rəhman Aciyev, Kamal Qurbanov boşluqda zərbə və Namaşkov bu dəfə də Erik Ramosun xeyr bu Rəhman Aciyevidir. Rəhman Hacıyevin zərbəsinin qarşısını alır. Epizodun təkrarını izləyək. Çox gözəl bir zərbə alındı. Namaşko bu dəfə səhvsiz oynadı. Amma Neftçinin gol epizodunda Namaşkonun da səhvi var idi. İndi o oyuna müdaxilə edir. Rəhman Hacıyevdən daha bir zərbə. Bu dəfə top çərçivəni görmür. Bir neçə dəfə gördü ki, imkan düşən kimi Rəhman Hacıyev uzaq məsafələrdən qapıya zərbə indirir. Bəlkə də bu Samir Əliyevin tapşırığıdır. Çünki birinci hissədə Rəhman Hacıyevin bu cür zərbələrinin şahidi biz olmadıq. Erik Ramos topu Ailton'a ötürür. Ailton çox qəşəng hərəkətlər amma və Neftçi fərqlənə bilər. Məqsəd İsayev oyuna daxil olduğu dəqiqələr ərzində ən təhlükəli epizodu yarada bilir. Futbolçu Məqsəd İsayev olur. Burada top müdafiəçi Emin Cəfərquliyeva deyir. Təkrar zərbəsi isə dəqiq alınmır. Top qapının üstündən aşaraq meydanı tərk edir. Bir daha izləyək. Gözəl bir hücum və kim bilir Emin Cəfərquliyevin ayağı burada olmasaydı və top çərçivəyə yönəlsəydi Namaşko bu topa reaksiya göstərə biləcəkdi mi? 12 dəyişikləri yerinə yetiriləcək. Bu arada bir qədər sonra Murat Səttarlı indi sol cünalı irəliyir. Kavuanın qarşısını kesir. Murat Səttarlı ödürməsini edir. Uzaq güncə bu topa Kvirtsiya çatmadı. Bir toxunuş. Xeyr, bu meydan yenicə daxil olmuş Məhəmməd Bədəlbəy. Bədəlbəyli idi, amma o bu topa çatmadı. Belələr ki, komandanın heyətində dəyişikliyi. Neftçinin heyətində Cavid İmamverdiyev meydana çıxacaq. O kimə əvəz elədi? Kauvenin yerinə oyuna daxil oldu. Beləliklə, 10 nömrəli futbolçu Neftçidə oyuna daxil oldu. Və o 18 nömrəli oyuncunu əvəz eləyir. Epizodunsa təkrarlı səhvisi ilə gözləyirik. Amma bu barədə bir qədər sonra indi Azal əks hücumda rəqibini yaxalayır və Məhəmməd Bədəlbəyli irəliyir. Bütün diqqətlər hakimə, hakim 11 metrli penalti, 11 metrli cərimə zərbəsi təyin edir və qırmızı vərəqə göstərilir Jairo Rodriguez'a. İrəliyir Jairo Rodriguez onu təqib edir və burada Məhəmməd Bədəlbəyli yıxılır, hakimin qərarı penalti olur. Hakim Ramil Diniyevin işarəsindən sonra o zərbəsini yerinə yetirəcək. Aqil Məmmədov komandasını qoldan xilas edə bilər. Hakimin işarəsi gəlir. Quruli yoxsa Məmmədov. Zərbə indirilir. 2-1. 2-1. Gol, gol, gol. 2 gol, 2 penalti. Və Azal. Bu oyundan öncə yekunda nəticə bax belə olacaq. Anar. Üzr istəyirəm. Aqil Məmmədov. Topun hansı küncə gedəcəyini tapsa da topu qaytara bilmədi. Qurulinin zərbəsindən sonra top tora daxil olur və beləcə Azal ikinci qolunu vurur. Və Neftçi artıq əlaqə olmuş dəqiqələr də başa çatıb və budur. Görüşü başa kimi Ramil Diniyev oyunun başa çatdığı elan edir. Bu fitlə beləcə Neftçi mövsümdə daha bir məğlubiyyət alır. İki turda ardıcıl 2 məğlubiyyət doğma meydanda Qəbələyə uduzdular və indi səfərdə Azalla oyunda eyni aqibəti yaşadılar.